Bax, vəziyyətimiz budur. Sizdən xahiş edirik, bizə kömək elədiniz, uzadın. Evimiz, bax, belə bir evimiz var. Kanalımıza müraciət edən Bərdə rayon sakini Sevinç Məhmədova maddi sıxıntıdan əziyyət çəkdiyini deyir. Vətəndaşın sözlərinə görə o çörək almağa pul istəyir. Bax, bu cürə yaşayırıq. Bax, bax. Uşağın beşiği, vəziyyətimiz var. Belə ağırdır. Barbarımız, evimiz, işimiz. Sizdən çox xahiş edirik, bizə kömək edin. Uşaqlarımız biz gündə yaşayır. Belə bir şəraitdə yaşayırıq. Bax, belə bir şəraitdə yaşayırıq. Evimiz, eşiyimiz, bax, bax, bu cür nədir. Sizdən xahiş edirəm. Kömək edin, qurbanınız olun. Çox pis vəziyyətdə yaşayırıq. Bax, bax, belə bir vəziyyətdə yaşayırıq. Evdə bir tikə çörək yoxdur ki, mən uşaqlarıma verəm. Hal-hazırda uşaqlarım ağlaşır.